Şifahi xalq ədəbiyyatı. Tap tapmaca. Kainat və təbiət hadisələri. Deməsi məndən. Yozması səndən. Biz girər kisəyə. Gecə çıxar eşiyə. Açması. Göy. Ulduzlar. Babamın bir çuxası var, 12 cibi. Cibin hər küncündə 30 düymə. Hər düymənin bir üzü ağ, bir üzü qara. Açması. İl, ay, gün. Bayırda sağdır, pambıqda ağdır. Eve gələr, suya dönər. Açması. Qar. Balta vurdum nimçəyə, səsi gəldi Gəncəyə. Açması. Göy gürültüsü. Baş üstə durar, baxıb göz vurar. Açması. Ulduzlar. Bir ağ daşım var, odda yanmaz, suda batmaz, gün çıxanda əriyər. Açması. Buz. Bir ağacım var, 12 budağı, hər budağın 30 yarpağı, hər yarpağın bir üzü qara, bir üzü ağ. Açması. İl, aylar, günlər. Gecə, gündüz. Kanala abunə olun, bizimlə qalın. Yeni-yeni.